2022-2022 beynəlxalq qısa filmlər festivalı bu dəfə də öz işini uğurla başa vurdu. Düzdür, bu dəfə bu festival digər dünya festivalları kimi onlayn formatda keçirildi, məlum pandemiya şəraitinə görə. Amma yenə də bunu bir uğurlu təcrübə qazandırmaq olar. O ki, qaldı bizim Cinema Radio, Kino Radio kanalının mükafatına. Bəli, bu mükafat Azərbaycan Media şirkəti tərəfindən 2019-cu ildə təsis olunub. Bizim Kino Radio kanalımız bildiyiniz kimi keçən il yulun 20-sində fəaliyyətə başladı. Və belə bir xarici təcrübədən, beynəlxalq təcrübədən yararlanaraq biz mükafat təsis etdik. Müasir audiovizual baxış, belə deyək. Və məhz ikinci dəfə biz bu mükafatı Bakı Beynəlxalq Qısa Filmlər Festivalının çərçivəsində təqdim etməyə qərar aldıq. Nəzərə alaq ki, elə festivalın posterlərinə baxanda Cinema Radio logosu orada görünür, yəni informasiya tərəfdaşı kimi. Və biz bu mükafatı böyük məmnuniyyətlə Azərbaycanın ilk inklüziv teatrı olan ƏSA teatrı haqqında film, döngə filmini çəkmiş rejissor, müəllif Vəfa Ağamalayevaya verdik. Mən düşünürəm ki, bu film, müşahidə filmi bu teatrın fəaliyyətini məhz həmin o insanların nəzər